Naxçıvan Ali Məclisinin sədri Vasif Talıbovun istifa səbəbi ilə bağlı Global Info az sensasyon iddia ilə çıxış edib. Sayt öz mənbələrinə istinadla Talıbovun bu yay Prezident Administrasiyasının sabiq rəhbəri Ramiz Mehdiyevin Mərdəkandakı bağ evində gizli görüş keçirdiyini bildirib. Toplantıda Talıbov və ev sahibi Mehdiyevdən başqa Naxçıvandan olan bəzi deputatlar, iş adamları iştirak edib. Qonaqlar arasında deputat Siyavuş Novruzovun da olduğu deyilir. Məlumata görə toplantıya Milli Məclisin vitse-spikeri Adil Əliyev də dəvət olunub, lakin o iştirakdan qəti şəkildə imtina edib. Toplantıda konsey yaradılması haqda qərar qəbul edilib. Konseyin ilk məqsədi Prezident İlham Əliyevin siyasi dairəsinə dirəniş təşkil etmək, Naxçıvan klanının qanunsuzluqlarına qarşı tədbirlərə mani olmaq, ölkədə aparılması zəruri olan kadr və digər islahatların qarşısını almaq olub, sayt yazıb. Mənbənin iddiasına görə Talıbovun tövsiyəsi ilə toplantı üzvləri bir variant üzərində dayanıblar. Gələcəkdə forsmajor vəziyyət yarandığı halda Naxçıvanı müstəqil dövlət elan etməklə bağlı razılığa gəliblər. Konseyin növbəti hədəfi isə Azərbaycan ordusunun Naxçıvanda yaradılacaq separatçı rejimin varlığına son qoyub, ölkənin suverenliyini bərpa etməsinin qarşısını almaq üçün İranla maksimum yaxınlaşmaq olub. Xatırladaq ki, Talıbovun İranın siyasi, hərbi və dini çevrələri ilə yaxın münasibətlərinin olduğuna dair indiyədək məlumatlar yayılıb və bu məlumatların heç biri təkzib edilməyib. Hətta mediada yazıldığına görə Sepah generalları Naxçıvana gələrək Talıbovla təkbətək görüşüblər. Sayt qeyd edib ki, bu toplantı dövlətin aidiyyəti qurumları tərəfindən təsbit edilib. Vasif Talıbov əvvəl yığıncaqda iştirakını boynuna almayıb. Həmin vaxt ona toxunulmamasının səbəbi kimi dövlətin işin əslini öyrənmək istəməsi olduğu deyilir. Uzun müddətli araşdırmalar ortaya dəhşətli faktlar çıxarıb. Məlum olub ki, Talıbov-Mehdiyev tandemi dövlətə və prezidentə qarşı sözün əsl mənasında xəyanət yolu tutublar. Onlar unitar dövlətin içində ayrıca müstəqil dövlət yaradıb, Azərbaycanı bölmək yolu seçiblər. Bu müstəqil dövləti də ilk tanıyan İran olacaqmış. Bu informasiyalardan belə qənaətə gəlmək olur ki, Vasif Talıbovla Ramiz Mehdiyev faktiki qiyam və ya çevriliş planına start veriblərmiş, sayt vurğulayıb. Global Info az bəzi generalların da bu xəyanətkar planın içində yer aldığına dair iddialar olduğunu, redaksiyaya sensasion adlar daxil olduğunu bildirib.